Salam, sabahınız xeyir olsun. Hoş gördük sizi, əziz tamaşaçılarımız. Turan, başlamaq istəyirdim, mən tez onu qabaqladım. Həmişəki kimi, imkan vermirəm ki, uşağı danışsın. Sabahınız xeyir olsun, hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun, xoş keçsin, gözəl keçsin. Salam. Salam. Biz artıq 2022-də bayram həftəsi davam edir, amma heç nəyə baxmayaraq biz hər səhər gəlirik sizinlə görüşə. Çünki biz istəyirik ki, sizə xoş əhval ruhiyyə bəxş eləyək, siz də bizə baxasınız, bizə deyəndə ki, bizim qonaqlarımızı dinləyəsiniz, dincələsiniz. Biraz tənəzokar olaq. Həm bizə yox, qonaqlarımıza və AFAQ-a. Həm də, yox, Turala. Baxasız bir il düzəldə bilmədin də mən. Belə getsə mən səni heç bundan sonra heç vaxt düzəldə bilməyəcəm. Biz qonağımızı təqdim eləməmişdən qabaq. İstəyirəm, AFAQ, doktor haqqında təzə nə məlumat var, xayiş edəm. Təzə heç nə, elə keçən ilki məlumatdır. De gəlsin. Necə öyrətmirsən məni, necə demirsən, AFAQ belə olsun, mən də deyirəm, başüstü belə olsun. Özünü öyrədirsən, öz başı var, sonra da deyirsən, sən düzələn deyilsən. Neyini, mən də beləyəm. Göz xəstəlikləri Lazer Cərrahiya Mərkəzində ən müasir lazer texnologiya ilə eynələrinizə əlvida deyə bilərsiniz. Eksimer lazer əməliyyatına uyğun olmayan, yüksək mənfi və müsbət nömrəli olan, qalın eynələrindən qurtulmaq istəyən, 18 yaş üstü hər kəs ən yeni Fakik Ayol əməliyyatı ilə görmələrini bərpa edə bilər. Çəp gözlü əməliyyatlarında isə yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşa qədər hər kəs Dr. Cahil Şahbazovun köməkliyi ilə çəp gözlükdən qurtula bilər. Əlaqə nömrəsi 055-523-6363-058-515-15. Ünvanı xatırladım. Caspian International Hospital, Batamdart qəsəbəsi, 1-ci yaşayış masivi 31. Bax belə. Ya Allah, bunu bu dəfə də yaxşı dedik, bitirdik. Lap əvvəldə deyəndə ki, sizə xoş əhval ruhiyyə bəxş eləməyə çalışırıq biz verilişimiz ərzində. Eyni zamanda biz çalışırıq ki, sizin üzünüzdə təbəssüm olsun. Bəli. Necə ki, bizim bugün qonaqlarımız var, təbəssüm rəqs qrupu var. Artıq bir neçə vaxtdır ki, Grinch hər bir ailənin bir üzvünə çevrilib. Təbəssüm rəqs qrupunun da ifasında indi Grinch rəqsi olacaq. Christmas Day is in our hearts.
aferin. Təbəssüm rəqs qrupu, Grinch rəqsi ilə təşəkkür edirik Təbəssüm rəqs qrupuna. Əminəm ki, hər birimizin üzündə bu rəqs, bu Grinch rəqsi təbəssüm yaratdı. Biz isə növbəti irəliyən bir saat ərzində qonağımızla, musiqi ilə, əyləncə ilə davam edəcək. Hazırsızsa onda hamımızı sevimlisi Samir Pirivi dəvət eləyək səhniyə. Xoş gəlmişsən, ay Samir. Xoş gəldik. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Tural, əziz qardaşım, Afaq xanım. Yeni il mübarək olsun. Bahəm olsun. Bütün xalqımızı bu yeni il münasibəti ilə təbrik edirəm. 2022-ci il inanıram ki, xalqımıza, millətimizə, ümumiyyətlə dünya üçün düşərli olsun Allah izni ilə. Bir daha yeni iliniz mübarək olsun. Çox sağ ol. Təşəkkür. Buyur. Sarı güller yoluma hicran sefer,
Samir Pirif sarı güllərlə başladı bugünkü bayram həftəmizin verilişini. Gəl. Xoş gördük səni. Musiqiçilərimizi salamlayırıq. Xoş gəlmisiniz. Səhər-səhər çox gözəl bir müşahidə idi. İfa idi. Afərin. Bu sarı güllər belə sarı güllər oldu ki. Mən... Belə şeylə, muğamla, boğazlarla. Milizmalarla. Milizmalarla. Belə fərqli yanaşma. Əslində bir şey Azərbaycan... Ümumiyyətlə, bəstəkarlarının yazdığı musiqilər, mahnılar elə bir, belə deyək də, elə yazıblar ki, yəni, ümumiyyətlə, Azərbaycan musiqi milizmləri istənilən Avropa, yəni, türklərin sözü, Batı musiqisi də olsa, nə bilim, Avropa musiqisi də olsa, ora istənilən bir çalarlar, milizmlər qatanda elə bir azərbaycanlılaşır. Milizm. Amma bu mahnıda da elə bir ki, o istəyirdi onu. Mən onu həmişə mən buna qulaq asanda bu mahnıya deyirdim ki, bu mahnı nəsə istəyir də, biraz orada belə yüngül. İlqar xəyal bilir. İlqar xəyal bilir. İlqar xəyal istəyir, sən onu deyin. Salamlayıram. İlqar xəyal istəyir. Valla bilməm, yəqin ki, etiraz eləməzlər. Yəqin ki, etiraz eləməzlər. Həni də canlı ifadır bu, canlı performansda. Çox gözəl, maraqlı, doğrudan maraqlı oldu. Yəni, adət etdiyimiz, mən orada adət etdiyim mahnı kimi, sarı güllər kimi onu qəbul etmək, beynimdə etmək istəyirdim. Gördüm, sən mənə ayıltdın ki, yox, burada bir muğam gəldi, bir muğam keçdi. Muğam deməzdim, biraz milizmlərdə belə. Hə, də milizmlə. Oxuya bilirsən, muğam demişkən. Muğam? Hə, oxuya bilirsən. Mən muğam sinifi qutarmışam da, bitirmişam. Ona görə... Dünə daha gəlmişsən, yerinə çıxmışsan ki. Doğrudan, muğam nəsə işlər var. Yox, deyirsən, qutarmışam bir... Mən sənin dostun ola ola. Mən Bülbül adına ortaq səs musiqi məktəbində təhsil almışam. Bir dəqiqə dostluğa toxunacam indi. İnstagramda nə Afaqı, nə məni follow eləmirsən. Valla elədim sizi nə qədər, gördüm mənə izləmirsiniz. Valla inanın mənə, Tural. Bu dəjurnal, növbətçi. Mən inanın səmimiyyətimə, bax. Mən telefonum üstündə yoxdur. İki aya yaxın səni izlədim. Vaxtı da bilirik, iki aya yaxın. Dedim, bəlkə görmür. Özü də ki, dalbadan hamısını like elədim. Səni də nə qədər elədim. Gördüm ki, dedim, bəlkə mən bunlara lazım deyirəm. Mən səni follow eləyirəm. Ayıb olsun sənə. Valla, mən gözüm istəyirəm. Mən eləmirəm. Mən nə yalan deyə bilərəm. Sən mikrofon antenasını tutun mən yuxarı. İndiki dostluqlar ancaq gələ şey nəsə... Əslində, mən Instagramla... Mən tamamilə Instagramdan uzaq deyiləm. İndi orada olmalıyam. Çox, 1 milyondan çox izləyəcəsi var. Uzaq deyiləmə baxayım. Yox, uzaq deyiləm də, indi eləməliyəm eləyirəm. Amma durun, baxın, Samir məni izləyir, niyə izləmir? Əslində... Bizə redaktor... Deməsə edilər, mən də bilmirdim. İnan, o qədər anaranı yoldaşını izləyirəm deyənə. Yəni, baldızını izləyirəm, Ayseli də mənlə bərabər çalışıb. İzləyirəm, ona görə ki, sən mənə maraqlıdır, deyilsin. Çox sağ ol, xeyir olsun. Ailən içindəsən də, onlardan görürəm. Görürsən, çox sağ ol. Biz hazırlaşanda bu verilişə istədik ki, nəsə təzə bir məlumat axtaraq sənin haqqında. Google-a yazırıq Samir Pirif, ancaq qalmaqallı xəbərlər çıxır. Çox da qalmaq eləmirdim, nə əcəb? Yo, Roza Zərgərli, Nigar Cəmal, Niyam Səlami, Vasif Məhrəmli, nə məsələdir? Niyam Səlaminin içində özüm var idim deyə. Ona görə orada olan söhbətdən xəbərim var. Bilirəm. Amma o bizlər bilmirəm. Ümumiyyətlə, valla, bilsiniz necə, mən əslində Roza xanımla... Amma niyə amma barışmışsınız? Onlar çoxdan mahnı söhbət olub. Google-un keşində qalır yəni. Hə, qalsın, dəyib yoxlar daha keşmə. Yəni, indi hər şey yaxşıdır. Əlbəttə, hamısı ilə, əlbəttə münasibətdir. Sən niyə amma niyə davaləmirsən ki? Mən davaləməmişəm. Eləməmişəm. Yox, əlbəttə, əlbəttə. Mən də bilirəm. Çünki bilirsən də, bərabər biznesləri var idi. Yox, bu sadəcə olaraq o biznes alınmadı, amma onun bizim dostumuzda münasibətimizə çəkdi. Onu demirəm, deyən qabaqlama məni. Deyirəm ki, bərabər biznesləri var idi Bodrumda. Biz də getdik ki, çəkilişə. Çəkiliş qaldı. Bir kənara oturduq, yedik, içdik, danışdıq. Hətta İradə İbrahimova da İstanbuldan gördü, bizi durdu, gəldi yanımıza. Və doğrudan da çox maraqlı, niyamın da bir dənə gözəl əl qabiliyyəti var. Yemirsən pişirdiklərini. Təəssüf ki, yox. Təəssüf ki, amma bir gün yersən, çox dadlı pişirir yeməklərim. Tək olsun. Amma bütün bu söhbətlərdən sonra, bu sözlərdən sonra ki, hamı ilə münasibətim yaxşıdır, hamı ilə dostam, müsahibələrin birində demirsən ki, şu biznesdə dostum yoxdur.
Yo, dostum deyəndə ki, necə dostum? Yoxdur, mən sizə deyim. Ay bütün, yəni bu sənin sözlərindir. Bütün bilirəm. Yo, yo elə demərəm dostum. Sadəcə ola bilsin ki, indi orada nəsə biraz ola bilsin, nəsə biraz şübhəlidir. Dostum, dostum əlbəttə ki var məsəl üçün. O qədər mənimlə bir yerdə böyüyən, böyüyən uşaqlar var, dostlarımız var, Zamiq var, Abbas var, sonra Ayaz var. Demək olar ki, hamısı ilə münasib. Amma belə deyim ki, hər gün bir yerdə yəni otururuq, dururuq, nə bilim, bütün günü. Yəni dostluq axı hər gün görüşmək də deməkdir. O da deməkdir. Amma bir-birimizin, yəni belə deyək də, Allah pis günləri uzaq eləsin. Yaxşı günümüzdə, pis günümüzdə, necə deyim, bir-birimizin yanındayıq. Yəni o bəzən bizdə dostluq anlamını çox vaxt belə şey qəbul edirlər. Deyə gələk hər gün bir yerdə olasan, nə bilim, gedəsən, gələsən. Yox, məncə yox. Elə hər gün yalandan olmaqdansa, deyim ki, belə sirrimi bilən, yəni bu cəmiyyətdə olan insanlar var, o yoxdur. Açıqcası yoxdur. Yəni mənə elə gəlir ki, sən nə bürcüsən? Mən dolçayam, Vadali. Dolçasan. Hə, ona görə ki, hələ sən qız bürcüsən. Nə bildin? Bilirəm də, hiss edirəm. Bilirsən nəyə görə soruşuram? Gah çox aktivsən belə, danışıb deyib görə. Zaman məkanla bağlı bir məsələdir. Mən sizə baxın. Gecə gündüzə öz yerini verir, gündüz gün ortaya. Yəni insanların dilləri falan kəs dəyişkəndir. Qardaş normaldır da, əgər kainatda dəyişiklik gedirsə, insan da dəyişir. O məqama İnsan da dəyişməlidir. Yəni bu normaldır. Yəni ona görə çılğınamsan axı sən. Sən çılğınsan, sən belə o zamana görə, bax zaman məkana görə. Yəni indi səhər-səhər sakit olmaq lazımdır. Yox, səhər lazım deyil, amma bilmirəm də, o nəsə bir enerjidir. Yəqin ki belə olmalıyam mən. Özümdən asılıdır. Hərdən bir də görsən evdə deyirlər, nə olub sənə? Belə elə bir ki həmin ki, deyirəm mən. Həpədəysən. Hə, deyirəm məcbur deyil, amma həmişə belə o əhval olur. Əlbəttə ki, məcbur deyilsən, amma bizə baxan tamaşaçılar indi ola bilsin ki, əvvəldə sarı güllərlə başladıq, biraz televizorun səsini artırdılar. Bəlkə qaytaraq tamaşaçılarımızı həmən o əhval ruhiyyə, böyük bir məmuniyyətlə sənin Bir nəşəli, bir maraqlı, bir əyləncəlidir. Bir yaxşı bir mahnı var. Düzdür, onu burdan salamlayıram. Bayaq söylədiniz, Mikail müəllimin mahnısıdır. Mikail müəllim Bakıdadır, bilirsən. Hə, Allah ona can sağlığı versin. Mikail Vəkilovun bəstəsi idi, yəni ifaçısı. İlqar dostumuza salamlar. Və indi oxuyacağım mahnı Göygöl mahnısıdır. Göygöl mahnısının bəstəkarı bizim gözəl sənətkarımız, mən o sənətinin həqiqətən də vurğunuyam, Aygün bəylərdir, sözləri Cəlal Qurbanovundur, Göygöl. Demək olar ki, bu mahnı elə Aygün xanım özü oxuyub, çox bəyəndim, çox sevdim bu mahnını. Yeni mahnıdır? Yox, bir xeyli vaxtdır oxunub, yəqin ki, bir-iki ildir, amma heç kəs oxumuyub. Bir az da çox, əslində deyim ki, xüsuslarmış, slojlu mahnı, çətin mahnı deyil. Çünki intervallar orada, Aygün xanım çox möhtəşəm yaradıb bu əsəri, ürəyinə sağlıq və istəyirəm o mahnını oxuyum. Gəl elə həmən o mahnını, Göygöl mahnısını Samir Pirivin ifasında bu dəqiqə səhər mərkəzində hamımız bir yerdə canlı izləyək. Yağ yaşıldır hər tərəfi Dağın düzün hava sərin Yam yaşıldır hər tərəfi Dağın düzün hava sərin Oylansan sən bu eli Oylansan sən bu eli Oylansan sən bu eli Bir çoxalıb sevənləri Əziz dostum gəl sən qona Bura çar sənə qocaq Əziz dostum gəl sən qona Ay bura çar sənə qocaq Bura açar sənə qocaq Ay bu yerləri görmək üçün Ay bu yerləri görmək üçün Sən göy göldən Şəhərim mənim, turlu şəhərim mənim Hüsnünə heyran oluyor Bütün ellərim
Her tarafın afar dağın düzün hava seni yap yaşındır her tarafın dağın düzün hava Dostum gel sana donar, ay bura çağır sana doğacak. Aziz dostum gel sen donar, bura çağır, ay sana bucak. Bura açar sana bucak. Bu yerleri görmek için, bu yerleri görmek için sen göy göy. Eşitmişəm bu mahnını. Elə Aygün xanımın öz ifasında doğrudan çətin ifadə. Aygün xanım. Hardan hara gəl görüm bura. Çox ümumiyyətlə mən bir söz deyim. Gəl. Samir. Doğrudan çətindir ya. Afərin sənə. Çox sağ ol. Mən sən ifa etdikcə deyirəm Tural. Hardan hara keçdi? Hardan hara? İndi nə olsun musiqi savadım yoxdur amma başa düşürəm axı. Yox maşallah. Yox hissiyyətim var axı. Musiqi əgər hissiyatı varsa, ümumiyyətlə hər bir insanın fitrətində mən düşünürəm ki, hərdən bəzə eksperiment aparım, deyirəm ki, sual verəm də söz və qüvvət olaraq. Məsələn, nəsə televizorda gedir, kim soxuyur, ya evdəkilərə, ya da ki, harada soxuyur, deyirəm ki, orada nə hiss elədi. Məsələn, fikirləşirəm ki, orada deton var da, xaric oxu görə, yaxın nəsə orada çalıb, böyle heçinə. Deyirəm, nə xoşbaxt adamsan sən. Deyirəm ki... Kimə deyirsən sən bunu? Ümumiyyətlə, kimsə də. Anara bilər. Anara edəsən, anara dərhal. Amma mən nəyə görə deyirəm? Adamlar var ki, doğrudan deyir, musiqi elmin şən səsi, musiqidir ömrümüzün nə bilim nəşəsi. Ona görə musiqini duyan insanlar, mən fikirləşirəm ki, musiqi ilə ürəyi çırpınan insanlar duyğusal olurlar, daha həyata baxışları tam fərqli olur. Amma musiqidən xəbəri olmayan insanlar doğrudan da... Mən neçə illər eksperiment eləmişəm. Lap yaxşı insandır, nə qədər olsa, musiqi anlayışı olmursa, onunla ünsiyyət qura bilmirəm, münasibət qura bilmirəm. Ümumiyyətlə. Hə, yəni bu çox önəmlidir. Ona görə sən xoşbəxt adamsan, söz və qüvvət, bir sənə bəy tərif eləyim də musiqini bilirsən. Ay, nə gözəl bəyəndim, sər-sərmə təriflədilər. Tək axı musiqi duyumu ilə olmayanlarla ünsiyyət qurmaya bilirsən. Yəni, başqa meyyarlar da var ki, sən ünsiyyət qurmağa ona fikir verirsən. Yəni, bunu bilərəkdən soruşuram. Bilirəm, nələrə fikir verirsən. Əslində, mən fikirə... Mən sizə deyim, ümumiyyətlə, musiqi, belə deyək də, titrəşim, hər şey titrəşimləndir də, yəni enerji ilə. Ona görə, musiqidə xüsusi bir, belə deyək də, bir qüvvə var ki, qüvvə var ki, o əslində musiqi özü böyük bir elmdir. Yəni, mən biləm sözü siz hara gətirirsiniz, digər o elmdən xəbəri olan insanlar mütləq şəkildə mümkün deyil ki, onların musiqi duyğusu, musiqi anlayışı olmasın. Mütləq şəkildə. Yəni, biz bu tərəfdən yaxınlaşırıq. Mütləq bir vəhdət təşkil eləyir orada. Yəni, onsuz mən fikirləşirəm ki, bu özü bir elm olduğuna görə istənilən bir elmlərdə olan insanlar və fikirləşin də yəni ta neçə əsrlər bundan o zadəganlardan tutmuş hamısı həmişə nəyə fikir veriblər
klasik musiqilərə, yəni saray musiqilərinə bəzən. Yəni bu elə-belə olmuyor. Bugünkü gündə də istənilən insanlar, istənilən məsəl üçün elm xadimi olsun və yaxud da hansısa bir professor olsun, həkimlər, xüsusən həkimlərin çoxusu fikir versinizsə, müalicənin çox üslubunda musiqini təklif edirlər. Çünki bax, mən özüm onu təcrübəmdən keçirmişəm. Hətta elə sakitləşdirici dərmanlar insana təsir eləməyib. Ki, hansı ki, relax musiqilər var, hansı ki, o janrda olan musiqilər hansısa bir əsəbi xəstəyə, hansısa bir nervisi oyaq olan insanlara o insanı yatızdırır, o insana bu da bir müalicə növüdür. Ona görə musiqi gözəldir. Hardan hara gəldik? Hardan hara. Buyurun. Mən sənin haqqında demək olar çox 70 var sənin haqqında hər şeyi bilirəm. Özündən tutmuş ailə, tüm bunlar hamısını bilirəm. Amma sən bir dənə məndən kitab yazı. Keçib sən bir dənə kitab yaz. Sənə hər dəfə əzizə deyirəm, gəl görüm bura. Gəl otur. Yaxşı, yaxşı. Yaxşı satılar kitab. Sadəcə olaraq bir məsələ var idi ki, bilmirdim. Onu mənə Tural dedi və dedim, doğrudan sən Samirdən danışsan, dedi, hə. Numerologiya ilə sənin maraqlanma. Heç mən bu söhbətlərdən həmişə xüsusən Turalla olan. Samir, nə məsələdir? Mən nəyi qaçırtmışam? Ya mən doğrudan bəlkə istəyirsiniz bu verilişdə danışmaq. Çünki hər dəfə danışanda evdə də deyirlər ki, ay Samir, bəsdir də oxumağa getmirsən, get oxumağınla məşğul ol. Sən elə işin var deyir dərin-dərin dəryalarda. Yo, dərin dərya yox. Üstdən elə dəryanın elə üstündən keçmək. Vallah elə bir mövzudur ki, üstdən keçmək olmur. Baxın, həyatda hər şey rəqəmlər üzərində. Rəqəmlərin də enerjisi çox böyükdür və bütün elmlərin başı da rəqəmsal elmdir, bir də astrologiya. Onda mən xoşbəxtlərin xoşbəxti olmalıyam ki, mənim belə deyək də, 7-si, yəni 3 dənə 7 var mənim. Yəni mən xoşbəxtlərin xoşbəxti olmalıyam. Əgər o 7 rəqəmi sizdə perebor deyilsə. Yəni mən də peribordur. Perebor olanda da biraz düz deyil. Həddini aşır, əksəsil verir. Əksəsil verir məndə. Deyək ki, ləqəblər var da bizdə. Çox ifaçıya ləqəblər. Titul. Titul deməzdim ona. Tanınan kimi, misal üçün, Elçin Şipşirin deyirik. Ay, sağ ol. Samir nə deyəndə? Valla, indi rəhmətli atamın qoyduğu adı deyəndə Samir deyirlər. Yox, deyir ki, yəni yanında bir müqayənli kimidə nə? Məsəl ki, biz deyirik, Elçin hansı Elçin Şipşirin? Onu mən deyə bilmərəm axı. Eşitməmsən, sənə üçün nə deyirlər? Yox, bilmirəm. Yaxşı, gəl görün bura. Buyur bizim şam ağacının yanına. Bax, bizim bu şam ağacımız gözəl göyçək şam ağacımız. Şam ağacı, şam çiçəyi, nə gözəl bir yaz göyçək. Bir azın ki, hansı? Samir şam ağacı. Ay, Samir, qədəsi, bax bu, deməli. Arzular da, arzular. Yox, nə arzu, arzu, arzu saxlayam. Biri doğruluqdur, obisi cəsarətdir. Sən daha çox doğru sözü söylürsən, yoxsa daha çox cəsarətlisən? Valla, mən yenə dedirəm, o bir qədər belə deyək də, biraz zaman da orada rol oynayır. Baxır, hansı hadisələrdə? İndiki hal-hazırdakı vəziyyətdə. İndiki vəziyyətdə. İndiki vəziyyətdə, yəni, Teymur Əmir Rəhmətliyi demiş, qəti qorxusu yox. Qəti qorxusu yox, onu seç. Qırmızı cəsarətdir, qırmızı cəsarətdir, yaşıl isə doğrudur, düzgün. Seç, ver də, elə bir kartof soğan satırıq, ver də, neçə kilo verir? Sən özün, ay ki, mən sənin üçün mikrofon saxlayam. Yox, ay, valla, bu lab kökündən kəsir, doğrayım. Bən bunu açırsan. Evdə bişməyim, qonşu da gəlməm. Eytiraf et, indiyə qədər aldığın ən bahalı hədiyə nədir, kimə almışsan? Kimə almışam? Valla, o bahalı hədiyə almamışam, o barədə bəxtim gətirməyib. Gətirib, yoxsa gətirməyib? Gətirməyib, yox, yox. Almışsan, hərdə söz deməyə də adam şey eləyir, utanırsan ki, efirdə deyirsən, nə demək istəyirsən? Yox, kimə almışsan? Kimə almışam? Uşaqlara, anaraya. Yox, evdəkilərə almışam da, yəni, mən ümumiyyətlə hədiyə almaqla belə açığı deyim sizə, çox belə də aram yoxdur da. Çünki bilmirəm ki, o adamın... Xəsusən? Yox, amma şey də, pul verirəm. Bilirəm ki, ged özün nə istəyirsən al. Düz edirsən. Ən bahalı hədiyə kitabdır. Ən bahalı kitab, bəli. Niyə oturdun? Mənim bir mahnım var da kitab haqqında, oxudum. Mən sənin üçün seçirəm, sənin əlin... Bir dənə demişdiniz də. Yox, niyə bir dənə? Hərəsindən üç dənə. Sizdə verilişin axırına kim Aha, nə yazılıb orada? YouTube səhifəni aç, son
Axtardıqlarını göstər. Göstər. Bu nə deməkdir? Son vaxtlar mən şeyə baxıram, axır vaxtlar. YouTube-da nəyə baxırsan? Son vaxtlar Stalinin həyatına baxıram. Baxaq. Stalin. Siz bizə yazıb orada Stalin qoyma ya. Sildi. Yo. Sildi. Hə. Allah. Əslində bir ara mən özüm də dahilərin sənədli filmlərinə baxırdım, həyatlarına, yaradıcılıqlarına. Tutun da başlayın. Olumlama mutluluq. Stalin. Ney sufi musiqiləridir gedir. Stalin film. Göstər, göstər tamaşaçılara. Bax o kameraya göstər. Aferin sənə. Doğrudan da Stalin haqqında axtarıb. Sən atsan Arada Seri Beyati Vasili Stalin. Yəni bunları çox çox ümumiyyətlə belə tarixi filmlərə baxıram. Yo, ola bilsin. Bizim redaktorumuz inanmır ki biz onu gördük. Mən özüm oxudum o idi. Oxudu. Tural oxudu. Bir yerdə görürsüz Tural özü orada müşahidə edir. Mən çəkirəm qurağı. Bilirəm ki o məndən daha da belə sərtdir. Ona görə qoyamaz. Nəzarəti verirəm Turalın əlinə. Aferin sənə. Çox sağ ol. Deyirəm axı, çox belə sakitləşmişsən. Göz xəstəlikləri lazer cərrahiyyə mərkəzində ən müasir lazer texnologiya ilə eynələrinizə əlvida deyə bilərsiniz. Eksimer lazer əməliyyatına uyğun olmayan yüksək mənfi və müsbət nömrəli olan, qalın eynələrindən qurtulmaq istəyən 18 yaş üstü hər kəs ən yeni Fakik Ayıl əməliyyatı ilə görmələrini bərpa edə bilər. Çəp gözlü əməliyyatlarında isə yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşa qədər hər kəs doktor Cahil Şahbazovla birlikdə çəp gözlükdən qurtula bilər. Əlaqə nömrəsi 055-523-63-63, 058-505-15. Ünvan Caspian International Hospital, Batandart qəsəbəsi, 1-ci yaşayış massivi 31. Və biz Samirin ifası ilə davam edirik. Buyur, Samir. Növbəti oxuyacağım mahnının ifaçısı, onun da yeni ilini təbrik edirəm. Dünyanı bir neçə dəfə artıq, belə deyək də, fəth eləyən Zeynəb xanım xanlarovanın repertuarından, sözləri Nərman Həsənzadə və Emin Sabitoğlunun repertuarından. Amma deməyəcəm nə mahnısıdır, oxuyanda biləsiniz. Başüstə oxu, sən tək oxu. Dünyada nə qədər sərhəd görmüşəm. Küləklər səsimi hər yana yayır. Ay Afaq, hər ildə obada hörmət görmüşəm. Gəzir ölkələri nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Görmüşəm küləklər səsimi hər yana yayır hər evdə obada hörmət görmüşəm görüşlər vidalar unudulmayıb hər evdə obada hörmət görmüşəm vidalar görüşlər Sevinç qanad açıb uçub sinəmdən Nə yaxşı bu qumlu sahillərdəyəm Nə yaxşı Xəzər var, sən varsan vətən Nə yaxşı bu qumlu sahillərdəyəm Nə yaxşı Xəzər var, sən varsan vətən Ayəlsən bu torpaqdayam, nəğməm dünyada Dünyanın xoşbəxti Dünyada nə qədər sərhəd görmüşəm Küləklər səsimi hər yana yayır Ay
Vay Tural, her evde obada hürmet görmüşüm. Görüşler vidalar unutulmaz. Her evde obada hürmet görmüşüm. Görüşler vidalar. Şahidi her anı ikimizin sevgi.
sənə reklamlardan ayrıldıq. Bəs deyirdin oxuya bilmirəm. Bu mahnılarından adətən xüsusi bir təbəqə var. Ona qulaq asanların ən sevimli sözü odur ki, "Mü Bakinci içəri şəhər." Bunu özümüz yazmışıq. Özünüz yazmısınız. Eyyub Sayağı bir mahnıdır bu. Bu Rəqsin də Eyyub Sayağıdır. Çox Rəqsin də Eyyub Sayağı idi. Bu hava Bakı bu havasıdır. O sözü də salmışsan iki araya mahnının. Metro idi bizim görüş yerimiz. Yox, gül satan qız məsələsi. Yadında mı o Dağüstü parkı? Döyünərdi nə bizim, döyünərdi nə bizim görüş vaxtı. Gül satanların o məşhur sözü, ay qaqaş, sən o gözəl qızın canı. Maraqlı, maraqlı sözləri. Bizim... Var, sözləri kim yazıb? Sözləri də musiqində Anar Axam yazıb. Yoldaşım. Sən bu mikrofon antenasından nə istəyirsən? Qoşdun da, ne yapayım? Bizim ən çox sevdiyimiz oyunlardan biri də var ki, aha, bax burada gördüyün bu piktogramalarla, şəkillərlə biz hansısa bir mahnının adını şifrələmişik. Baxsan, biləcəksən, bu kimdir tanıyırsan? Vəfa Zeynalı. Vəfadır. Bir vəfa. Bir vəfa, bir vəfa. Atmışsan odları, öylə yandırmışsan. Bu sevgilərimizə xahiş edə bilinə müşahidə eləsinlər. Ay bir vəfa, bir vəfa. Atmışsan odları, öylə yandırmışsan. Sevmərəm bir daha. Sonra mı ne var? Budur. Bağdari var idi, salam eleyi var idi. Bağdari var idi, salam eleyi var idi. Bağdari kurtardı, salam eleyi kurtardı. Aleyli leyli, bağdari kurtardı. Gelen gülü, gülü, güldan. Ay gülü, güldan. Gülü güldan da gören, beni zindan da gören, bize hesret de gören ağlasın, ağlasın. Gülü güldan da gören, da-da-da-da. O nedir? Bunu bilmelisin. Sama deniz bir demen, bu gece sereceğim. Tanıştık sensizlikten. Ay sen bana doğru gel. Bütün yollara aslan. Ben sen yalnızlığımdan üzüme kuyu kazdım. Yorulmuşuk dekli gider. Sama denizi bir idem. Yorulmuşuk dekli gider. Sama denizi bir idem. Hə, bax, bu Samirdir. Samir gəldi, şükür, ayıldı Samir. Gəldi, çıxdı aramıza. Bu, o oynayır. 50%. 50%, yəni yarısıdır da, yarı. Hə, inanırsan, mən aparacağım bu verilişin, amma mən də səndən bərabər axtarım, çünki mənim də xəbərim yoxdur. Oyna, yarı. Oyna. Sinəm üstə gəzə, ay qız sən oyna, incə odur. Güllər oynasın. Yarım, bu nədir? Gül dəstə. Ayna. Faytalı bizim olaydı, yolumuzun olaydı yarım. Bizə gələni də gecə uzun. Əzizinə oyna, oyna, baxalım oyna. Oyun olsun biz gələ subaylar. Oyna, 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 valla bu gül dəstə. Oyna, yarım gül. Hala gəlin çıxaq cəmən üstə. Bir sevda sual, sevda. Bu sevda ne sevdadır? Seni bana vermezler. Neydim aman aman, neydim aman aman. Sar gelin, ela diye bu. Çok çetin olacak bu. Yüreğim sual. Yok, yok.
Yox, o da ola bilərdi, amma o deyil. Ürəyimlə bacarıram hal-hazırda. Deyim kim oxuyur? Deyim kim oxuyur? Dedədi. Dedədi, dedədi. Şey, Eyüb Yaqubov. Sual verir. Kim bilir, qəlbimin ağrısını kim bilir? Həsrətin yanğısını kim bilir? Yamanca yorulmuşam ey kim bilir ay kalbimin ağrısını kim bilir o birisine de hasretin yansını kim bilir yamanca yorulmuşam adeten Google'dan ne vaxt istifadə edirlər nə saxtaranda dünya Axtar. Bəli. Bu Samirin öz mahnısı. Bu sənin öz mahnındır. Axtar məni ya yerdə göydə, yazarda solda, ya da ki bir yerdə, ya da day da da da, sözlər yadımdan çıxır. Yaxşı bilirəm, öz mahnılarımı bilmirəm. Nə bilim, bir də məndə belə bir xasiyyət var, deyim, bir də nəsə qəribə bir şey var. Hərdən gəlirlər, deyirlər ki, Samir, bəs sənin öz mahnıların var, onlardan oxu da. Deyirəm ki, valla, biraz utanıram da, fikirlər. Nə bilim, belə bir xasiyyətim var. Mən oxunu istəyirəm oxuyasan, nə olar biraz oxusaydın bugün oxunu? Oxu var, mahnısı, öz mahnısı. Oxu. Nə gözəl mahnıdır, onu niyə oxumursan? Sən cəmatın mahnılarına müraciət edirsən. Sevməyi İstəyirdim sevməyi Çox tez oldu getməyi Düşünürdüm valla getməyi Dedin başqa yox seçim İstəmədim yox deyim Ay mən özümü unutdum Tura yenə sizə mahnı oxudum Oxudum sizi kitap kimi oxudum Oxudum səni mahnılardan oxudum Oxudum səni kitap kimi oxudum Oxudum səni mahnılardan Sevindim Samir. Təşəkkür Samir. Gözəl ifa. Çox sağ ol, çox sağ ol. Tural əzizim. İmprovizə və s. və ilaxır. Amma biz davam eləməliyik. Necə məsləhət? Çünki... Şarlarımız qalıb. Bəli, cəsarət və doğruluq qalıb. Biz səhsə veririk. Şaxta baba bizdən inciyər. Əzizinəm, danədir, şanat ellər danədir. Şaxta babaların sayı çoxdur, yolkaların sayı çoxdur. Sizin yolkadan bir danədir, gedək ora. Mən də deyirəm, nə deyirəm. De gəlsin. Qırmızı cəsarətdir, yaşıl doğruluq. Doğruluq. Yaxşı, bir dənə də, bir dənə. Cəsarət götürək.
Yani bu cəsarəti götürə. Ver mənə. Mən sənin üçün. Ya mikrofonu mən sənin üçün saxlayaram. Sən özün aç, özün oxu, oxu, özün səsləndir. Gör orada ki... hə nə baş verir. Ver bunu mənə. Mən bunu götürərəm. Ay sağ ol. Elə məqamlar var ki, biz özümüz bilərəkdən onları əvvəlcədən öyrənmirik. Onlardan birinə məsələn zəng etdinən ki, sən yaxşı düş edirsən. Gəl səninlə ortaq restoran açaq. Xatirəni bu təklifinə inandır. Ay sən Allah qurban ol. Başı dönüm. Qoy qız otursun yerində. Nə iş özər xatirə. Ucadan bir də oxu öz özünə. Amma doğrudan xatirə maşallah olsun. Çox əl qabiliyyəti gözəldir. Çox gözəldir. Çox. Mən xatirəni oxuyum tamaşaçılara ki, burada nə yazılıb. Ha. Xatirə İslama zəng elə de ki, sən yaxşı biş-düş eləyirsən, gəl səninlə ortaq restoran açaq. Xatirəni bu təklifinə inandır. Və sənin cavabın? Eləməyək də. Eləməyək. Onda cəza alacaqsan. Cəza nə deyirsiz? Cezamızı ancaq redaktorumuz. Pulla da götürə bilirik biz. Problem yox. Kartu-kartu edə bilərik. Aaa, cezamız bilirsən də nədir? Sənin o rəqsin bizim hamımızın çox xoşuna gəldi. Sən çox sağ ol, Tural. Tural, sən dünya görmüş adamsan. Sən məktəb görmüş adamsan. Sən məktəbi oxumusan, bitirmişsən, sonra da yandırıb çıxmışsan ki, sən özündən sonra məzun olmasın. Halal olsun sənə. Yaxşı söz dedin, amma ki... Hal əhli. Deyir, sən düz dedin, amma o elə deyil. Düz deyirsiniz. Hə, amma o elə düz deyirsiniz. Gəl, biz sənin gözəl cəzan, sənin rəqsin olacaq. Yaxşı, oynayam da. Rəqs, cəza. Ensemblimizdən, uşaqlardan xahiş edir. Bir dənə gözəl, nə rəqs eləyə bilir, o musiqini bir dənə ifa eləyin. Biraz, səhər-səhər idman, səhər idmanı. Maşallah siz də qopalağınızı götürürsünüz. Bağışlayın, siz öz fəaliyyətiniz bundan ibarətdir. Həmin qızı bəs eləyirdi. Sonuncusunun da. Son. Yaşıl rəngdəkin, özün seç, yaşıl rəngdə olan şardan ki... Bunu yaman pis eləmişsiniz. Niyə? Bir dənə sənə cəzalan, bilirsən, bura gələn hamısı cəzasız gedib. Həyatında heç kimin bilmədiyi nə isə indi etiraf et. Hə, sənin həyatında heç kimi bilmədi. Məsəl üçün, mən bilmədiyim bir şey etiraf elə. Mən uşaqlıqda bayaqlar deyirdiniz, sənə adıva nə deyirdilər? Mən uşaqlıqda şonu deyirdilər. Niyə? Nə bilim, şonu. Şonu? Hə. Şey, yapaq, bu, göyərdi şomu. O şomudur. O şomudur. Şonu, şonu. O mənası nədir ki? Valla bilmirəm, əmim oğlu var, mənim ən böyük əmim oğlu, Əfqan. Buradan salamlayıram, elə bir ki. O, sən şonu deyir. Yox, indi demir artıq. İndi demir. Amma uşaqlıqda deyirdi şonu, şonu, şonu. Şonu deyirdi. Sən bilirsən də Samir Pirif əkiz dünyaya gəlib. Əkiz bir bacısı var. Hə. Hə, biz əkiz sayıq. Hə, salamlayırıq. Sağ ol, Samirə bacımdır. Bəli, Samirə, Samir. Əslində əkiz dünyaya gəlib, amma mən heç bir-birinizə oxşuyursunuz. Qəti oxşamırıq. Hə. Bəlkə də, nə bilim. Oxşadanlar da var, amma... İkizlərdə nə olur? Bir-birlərini duymaq var. Yox, biz, o, mən sizə deyim, bizə 6 yaşına kimi idi o. Xəstələnəndə aramızda bir gün, iki gün fərq olurdu. Birimiz xəstələnən kimi yazıq mamam dilxor olurdu. Kim gəlir? Arda gəlir. 6 yaşından sonra olmadı Arda. Samirədə sənin səsin, musiqi duyumu var mı? Dəhşət səsi var. Meço Soprano səsi var. Amma, yəni... Elə dedim ki, hər nəslə bir dənə oxuyan düşür evdə otursan. Elə ailədən bir nəfər oxudu bəsdə. Bəsdə. Ona gedə oxu. Son infanı xərç eləyəcəksiniz. Sağ ol. Can evcə. Amma o infayı keçməmişdən qabaq. Təşəkkür eləmək istəyirəm. Mən təşəkkür edirəm. Həm dostlarımıza, musiqiçilərimizə təşəkkür olsunlar ki, bu vaxtı imkan tapıb gəldiniz. Bizim də bu səhəri bir yerdə elədik. Bu televiziya bizim üçün Xəzər televiziyası doğma kanaldır. Burada bütün rəhbərlikdən tutmuş bütün əməkdaşlara qədər, yəni mənim üçün türklərin bir sözü olmasın, yabancı deyil. Ona görə də mənim üçün bir daha təşəkkür, sizə təşəkkür edirəm ki, 2022-ci ilin
Etiraf dolu verilişdə. Çox sağ olun, var olun. Keç səhniyə zəhmət olmasa, biz də öz növbəmizdə tamaşaçılarımızla sağollaşaq. Çox sağ olun ki, bizə baxdınız. Bizim bayram həftəmiz hələ ki davam edir. Biz görüşərik. Sağ olun, salamat qalın. Sabah mütləq mən və Tural burada sizinlə salamlaşacaq. Sabahınız xeyr olsun deyəcək. İndi isə Samiri dinləyək. Bir defa çevrilip yana bakanda, bir defa çevrilip.